Tapmaca məndən, açması səndən. O nədir ki? Salam Nigar, salam İlqar. Gəl tapmacalar qoşaq. Tapmacanın cavabını bir-birimizdən soruşaq. Nədən olsun tapmacamız? Həm meyvə tərəvəzdən, həm də başqa bitkilərdən. Gəl başlayaq. Gəl başlayaq. Mənə deyərsən mi, Nigar? Meyvələrdən hansıdır? Hər fəsildə tapılar. Qırmızı yanaq olar. Yetişəndə saralar. Bəzəndə sarı qalar. Meyvələrin şahıdır. Ağızların dadıdır. Deyən kimi mən bildim. Almadır sən dediyim. Hər fəsildə tapılar. Qırmızı yanaq olar. O bəzi vaxt saralar, bəzən də yaşıl qalar. Meyvələrin şahıdır, ağızların dadıdır.